Əgər seanslara başlayacaqsınızsa, razısınızsa, televizoru sıfırlamalıyıq. Axı niyə mümkün deyil belə? Yemək yeyəndə olmaz ki, heç baxsın. Xeyr, olmaz. Bu ifadəni nəyə görə deyirik? Əslində burada bir açıqlama vermək istəyirəm. Biz bunu belə dediyimiz vaxtı evdə həyat yoldaşları qadınlara biraz baskı edirlər ki, hə bax görürsən uşaq televizora baxdı, autizm oldu. Buna açıqlama vermək istəyirəm. Biz nəyə görə televizoru sıfırlamağı tövsiyə edirik? Gəlin belə düşünək. Hava çox soyuqdur. Yanımdakı rəfiqəm xəstə deyil, sağlamdır və nazik bir gödəkçə geyinib. Mən isə xəstəyəm, boğazım ağrıyır, qızdırmam var, amma mütləq getməliyəm, gedəsi yerim var və mən də nazik geyinmişəm. Bu zaman havanın soyuq olması hansımıza daha çox zərər verər? Əlbəttə ki, mənə, çünki mən xəstəyəm, hərarətim var. Gəlin televizora da belə baxaq. Televizor hər bir uşaq üçün zərərlidir. Biz sadəcə autizmli uşağa, inkişaf ləngiməsi olan uşağa bunu demirik və yaxud da ki, nitqi olmayan uşağa bunu demirik. Bütün insanlara zərərlidir, lakin autizmli uşaqlar bundan daha çox təsirlənə bilər. Var olan problemlərini daha da dərinləşdirə bilər, inkişaf prosesini yubada bilər.